Bugünlerde bir grup Bakı sakini Respublika Baş Prokurorluğu karşısında etiraz aksiyası keçirmişdi. Kanal 13 olarak narazı sakinlerin aksiyasını çekip izleyicilerimize təqdim etmişdik. Onlar iddia edirdiler ki, Nərmanov rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyev Azərbaycan Gözdən Əlilər Cəmiyyətinin sədri Səmiyar Abdullayev tərəfindən aldadılıblar. 100'dən artıq insana rəsmi olarak Bakı Şəhər İcra Hakimiyyətinin və Nərmanov rayon icra hakimiyyətinin səlahiyyətli şəxsləri tərəfindən imza atılmış, üzərində dövlət gerbi olan və mühürlə təsdiqlənən sənədlər təqdim edildikdən sonra onlardan külli miqdarda pul alıblar. Və bildiriblər ki, Nərmanov rayonu ərazisində gözdən əlillər üçün tikilən binada onlara mənzillər veriləcək. Biz həmişəki kimi qeyd etmişdik ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Gözdən Əlillər Cəmiyyətinin sədri Səmiyar Abdullayev Kanal 13-ə danışaraq barəsində deyilən bütün ittihamları rədd etmişdi. Hadisələrdə adı hallanan və xarici ölkədə yaşayan Məzahir Nəsibovun da mövqeyini təqdim edirik. Qeyd edək ki, video görüntünü Kanal 13-ə özü göndərib. Deməli, bu televiziyada... Çıxışı mən YouTube'da baxdım Mübariz müəllimin çıxışına və bu insanların piketini hansı ki ev almışlar. Mənim müştərilərim belə deyim. Mən onlara baxdım, vallahi bir daha ürəyim ağrıdı. Mən onlara qoşuluram və bizim icra başçısından, Səmiyardan, Hikmətdən, Yomiddindən, Nazirlikdən və Baksovetdən. Yəni, pullar çatan insanlar bulardı mənə deyildiyinə görə. Hikmətin dediyinə görə, deməli, nazirliyin haqqı hesabı çatır, icazə alınırdı. Sonra Səmiyar müəllim məktub verirdi, məktubu aparırdıq, verirdik qeydiyyat şöbəsinə və həmin insanları qeydiyyətə salırdılar. O pişitilə. Sonra isə icra hakimiyyətinə məktubla müraciət edirdi həmin insanları Baksovetdə Rasum Quliyev tərəfindən aparatın rəhbəri təsdiqlənirdi, qayıdır gəlirdi və sərəncam verilirdi. Ev növbəsinə alınması haqqında və bu binadan ev verilməsi haqqında, yəni danışıqlar belə olmuşdur. Yoxsa ay elə-belə növbə üçün yox, bu binadan ev verilmək üçün və həmin... Bu binadan ev verilmək üçün də pullar yığılırdı. Pulları da mənə deyirdilər, mən də üstünə öz zəhmətimin haqqını qoyub, belə deyim, satmışam. Mən dammıram, bu 156 nəfər aformit eləmişik. Bunlar nə qədər deyir, mən o qədər aformit eləmişəm. Yəni, haradasa 100-ünü bu binadan verməli idilər. 56-sını isə 5 nömrəli xəstəxananın üzbəyüz binadan, icranın balansında olan binadan verməli idilər. Yəni, bu cür deyilib və bu pullar yığılıb və sərəncam verilib. İndi isə bu axır vaxtı da elə oldu ki, bunlar verə bilmədi. Mən özlüyümdə fikirləşdim ki, yəqin prezidentin, cənab prezidentimizin çıxışından sonra bunlar ya qorxdular, vermədilər, necə oldusa, hər nə oldu? Amma indi xahiş edirəm, bu cəmaatın pullarını yığmışsınız. Mən yığmışam, sizə vermişəm. Siz də sənət vermişsiniz. Alınmır, alınmır, Allah köməniz olsun. Cəmaatın pullarını qaytarın. Hamısı kasıb insanlar da evlərini satıblar, banka giriblər, maşınlarını satıblar, gəlib buradan evə yazılıblar. Siz mənə necə demişsiniz, mən də o insanlara elə demişəm və bunları aformit eləmişik. İndi isə mənim gəlməyimin də səbəbi, yəni bunu cəmaata görə deyirəm ki, biləsiniz, dost tanışlara görə deyirəm. Məni onsuz da rüsvay oldum bu iş üçün. Dostların yanında, qohumların yanında mən qudalarımı bura aformit eləmişdim, bazı qardaşlarımı aformit eləmişdim, bütün tanıdığım dostlara aformit eləmişdim, çörək kəsdiyim insanlara aformit eləmişdim və bunların hamısının yanında mən çox pis vəziyyətdə qaldım. Mən axır vaxtı məni o polis idarəsində çağıranda, Nərmanov rayon polis idarəsində çağıranda, deməli, bir nəfər orada çox yüksək vəzifəli polislərdən biri mənə dedilər ki, bəs əlaqə saxlandı Abdin müəllimlə, deyib ki, Hikmətlə Səmiyar, geçsinlər o Məzahir nə deyir orada,
onun hakkında yazsınlar, şikayet ərizəsi götürün, ölçü götürün, atın içeri. Yani bunu deyəndən sonra mən özüm icraya getdim, gördüm Yomiddin orada boynundan attı, Hikmet boynundan attı, kaçtı, gizlendi, Səmiyar kaçtı, gizlendi, yox oldu. Bunları bir gün axtardıq, o Nərmanov rayon polis idarəsində bir dənə polislə bərabər getdiyi axtardıq. Bunları tapa bilmədik və mən gördüm ki, yox, bu oyuna düşmüşük. Yəni bunun altında mən çıxa bilməyəcəm. Məni içəri açsalar, hər şeyi yıxacaqlar mənim boynuma. Odur ki, mən buradan uzaqlaşmalıyam ki, vətəndən və bunu açıqlamasını da verə bilim. İndi də açıqlaması budur ki, mənə qalan pulları mən Mərdəkanda ev, bağ evi tikmişdim, təmir eləmişdim, ora qoymuşdum, bir də Vasmoyda obyekt. Vasmoydakı obyekti Fariz götürdü. Farizin adamlarına deməyim odur ki, yəni sizin pullar çatıbdır, Farizdədir, həmin obyektin vasitəsi ilə, obyektin dəyəri ilə. Gedib Farizdən pullarınızı tələb eləyə bilərsiniz. Deməli, bağ evini isə bir neçə nəfər də bağ evindən pullarını götürdülər, çəkildilər. Mən bura Avropaya gəlmişəm, bu dövlətdən sığınacaq almışam, məni bu dövlət saxlayır, mən pulsuz gəlmişəm bura, heç kimin pulunu gətirməmişəm. Hamının pulları icra hakimiyyətində, Yomiddində, Səmiyarda, Hikmətdə, Nazirliklə Baksavetə nə qədər verirlərsə, onlar verirlər. Bu insanlardadır. Yəni bu pullarınızı ya pulları versinlər. Mən də sizə qoşuluram. Bu şikayət edən cəmaata mən də qoşuluram və bunlardan xahiş edirəm ki, ya cəmaatın evlərini verin, ya pullarını verin. Yəni bu dərəcədə olmaz, bu səviyyədə olmaz. Da o dərəcədə də yox. İcra başçısının bəyəm qazanc yerim yoxdur. Mənə hələ də qaranlıq qalır ki, yəni qazanc sahəsi mi yoxdur ki, bu cəmaatdan pul yığmağın, yəni bunu atmağın, bunun nə mənası var idi, mən hələ də anlamıram. Bu cəmaatla məni pis elədi, yəni vətəndən uzaq düşdüm. Cəmaatın pullarını qaytarın, ya ev verin, ya pullarını qaytarın, necə istəyirsiniz, nə tər sizə sərf edin, nəcə gücünüz çatır, o cür eləyin. Amma cəmaatı razı salın, olmaz cəmaatın bu pullarını yemək olmaz. Yəni mən belə başa düşürəm və o cümlədən orada bizim özümüzün də pullarımız var. Mənim bu işi görənə qədər evim, eşiyim var idi, maşınım var idi. İndi bir köpsüz mən gəlmişəm bura. Bir həftə ərzində mən o işi biləndən sonra həftə ərzində qaçıb gəlmişəm bura. Deməyim odur ki, yəni bu dərəcədə olmaz. Cəmaatın pullarını qaytarın. Bu hadisələri işıqlandıran o televiziya kanalını da deməyim odur ki, nə vaxt ürəyiniz istəyir, nə çəkilişi istəsəniz, mənlə əlaqə saxlayıb, yəni gəlib çəkiliş çəkə bilərsiniz. Yəni nə açıqlama lazımdır, indi burada biraz qısa danışıram, nə açıqlama lazımdır onları verməyə mən hazıram. Bu dövlət insanlarından, o 5 dənə idarədən, çox seriozlu idarələrdir hamısında, icra hakimiyyəti, baksovet, nazirlik, cəmiyyət birdəki qeydət şöbəsi. 5 dənə seriozlu idarədən keçir bu sənədlər, təsdiqlənir, insanlara verilir. Sonra deyirlər ki, yox, yox, bu elə belə sənəddir. O deyir, xəbərim yoxdur, bu deyir, xəbərim yoxdur. Necə bəyəm xəbəriniz yoxdur? O boyda sənəd verilir, o boyda pullar yığılır, xəbəriniz yoxdur. Bütün o müştərilərin bir 50% gəlib icra hakimiyyətinə deyib ki, 50 min alırıq, nə bilim, biri deyib 40 min alırıq, biri deyib 45 min alırıq. Bu sözlərdən sonra, əgər xəbəriniz yox idisa, o sözlərdən sonra niyə ölçü götürmürdünüz? Niyə müraciət eləmirdiniz dövlət idarələrinə? Polisə niyə müraciət eləmirdiniz? Şəhər qardaş, bu məzahir kimdir? Bizim pulsuz sərəncamımızı aparıb 40 minə, 50 minə satır. Yəni, bu dərəcədə də olmaz da indi. Uşaq oyun oynamırıq ki. Pulları yığmışsınız, cəmaatın pullarını qaytarın, ya evlərini verin, ya pullarını qaytarın. Sizdən artıq bir şey istəyən yoxdur ki. Mən elə başa düşürəm ki, cənab prezidentimizin çıxışından sonra verə bilmədi. Verə bilmədiniz pulları qaytarında. O nə puldaxı o boyda idarələr üçün. Yığdığınız pulları geri qaytarın, cəmaatı sağ ol, sağ ol, sağ ol, çıxsın, getsin də. Bu qədər.